Burada hazırlanan hər bir məhsulun arxasında saatlarla davam edən zəhmət dayanır. Məhkumlar bu əl işləri vasitəsilə həm vaxtlarını səmərəli keçirirlər, həm yeni bacarıqlar əldə edirlər, həm də bu məhsulların satışından gəlir əldə edə bilirlər. Məncə çox yaxşıdır, çox sərfəlidir. Burada yəni vaxtımızı səmərəli keçirdirik. Yəni istehsalat və yaradıcılıq sahəsinə gəldiyim zaman da mənə heç nədən bacarığım yox idi. Heç nə edə bilmirdim. Bura gələndən sonra bunların hamısını öyrənmişəm. Bu mənim üçün bir məsləkdir. Gələcəkdə yəni bu mənim üçün daha yaxşı məni yollara götürəcək. Bir ilə yaxında bu işlə məşğulam və dövlətimiz sağ olsun yenə bura gəldiyimdən bəri həm evimə, həm ailəmə, həm özümə qazanc əldə edirəm, kömək edirəm. Çöldə bir işim yox idi, bir sənədim yox idi. Amma bura gəldiyimdən bəri bir sənədim vardı. Nə bilim, ailəmə kömək edə bilirəm. İnşallah qismət olsa buradan çıxdıqdan sonra da ailəmə dəstək olmaq istəyirəm bu sənədlə belə davam etdirmək istəyirəm. Layihənin əsas məqsədi məhkumların asudə vaxtının səmərəli təşkili, əmək vərdişlərinin formalaşdırılması və gələcək həyatlarında faydalı peşələrə yiyələnmələrinə dəstək olmaqdır. Məhkumlar burada müəyyən peşələrə cəlb olunmaları üçün çöldən müəyyən peşə müəllimi, hansı bir peşəyə sahib olan müəllimlər buraya gəlir və burada sorğu keçirilir ki, kim hansı peşəyə yiyələnmək istəyir və müəyyən məhkumlar vardır ki, onlar istədikləri, arzuladıkları peşəyə nail olmaq üçün gəlib yazılır və peşə kurslarına cəlb olunurlar. Bu peşə kurslarını bitirdikdən sonra onlara müəyyən sertifikatlar verilir ki, həmçinin misal belə deyim, aşbazlıq kursuna cəlb olunan məhkumlarımız olubdur. Yenə kimi hər hansı bir daş, duz məhsulları ilə müəyyən peşələrə sahib olan məhkumlar gəlib sahib olurlar. Müəssisədə təşkil olunan əmək fəaliyyəti məhkumların həm vaxtlarının səmərəli keçirilməsinə, həm də gələcək həyatları üçün peşə bacarıqları qazanmalarına imkan yaradır. Burada əldə olunan təcrübənin onların cəmiyyətə yenidən inteqrasiyasında mühüm rol oynayacağı gözlənilir. Tərlan İbrahimova, Murad Əliyev, Emin Babayev, NTV Xəbər.